Kayseri əməliyyatı ilə dünyaya gələn 11 yaşlı ananın uşağı bu gün dünyasını dəyişib. Bu barədə Respublika klinikasından məlumat verilib. Qeydədətçi İmişli rayon sakini, 2010-cu il təvəllüdlü Anne adı şərtidir atalığı 1978-ci il təvəllüdlü adı şərtidir. Tərəfindən zəwnanması faktı əsnasında sonuncu cinayət məcəlləsinin 149.3.3. zorlama təqsirçilər şəxs üçün aşkar sürətdə 14 yaşına çatmayan şəxs barəsində törədildikdə və 150.3.3-cü seksual xarakterli zoraçılıq hərəkətləri təqsirlən şəxs üçün aşkar sürətdə 14 yaşına çatmayan şəxs barəsində töredildikdə maddələri ilə ittiham olunmuş və barəsində məhkəmənin qərarı ilə 4 ay müddətində həbs qət imkan tədbiri seçilib. Hazırda istintaq davam edir.